Sabahınız xeyirli olsun, gününüz gözəl keçsin. Təhsildə sən efirini izləyirsiniz. Biz sizin xaricdə təhsil arzunuz. Mərkəzdə müraciət edərək gələcəyinizə uğurla addımlayın. Əlaqə üçün bizə müraciət edin. Bugün efirimizin qonağı Beynəlxalq Təhsil Mərkəzidir. Beynəlxalq Təhsil Mərkəzi 8 ildir Azərbaycanda fəaliyyət göstərir. Öz ilkləri ilə digər xarici təhsil şirkətlərindən fərqlənir. Verilişimizin irəliləyən dəqiqələrində şirkətin rəhbəri ətraflı şəkildə sizə məlumat verəcək. Deməli, Beynəlxalq Təhsil Mərkəzi Azərbaycanı bir ilk olaraq övladlarınızı işlə təmin edir. Staj keçə bilirlər, kreditlə hissə-hissə ödəyərək təhsil ala bilirlər, həyatlarını sığortalayırlar. Bundan başqa, Beynəlxalq Təhsil Mərkəzinin vasitəsilə xaricdə təhsil alan övladınız hətta təqaüd də əldə edə biləcək. Universitetin verdiyi təqaüd yox, sırf Beynəlxalq Təhsil Mərkəzinin öz vəsaiti hesabına fakültə birincilərinə təqaüd ayrılır. Belə ki, keçək ətraflı şəkildə Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri Ramal Şəmşəli. Xoş gəlmişsiniz, Ramal müəllim. Çox sağ olun, Yönxan. Təşəkkür edirəm. Təşəkkür edirəm. Yaxşı olasınız. Necəsiniz? Yaxşı. Sizdən ətraflı məlumatlar alacaq. Və digər qonağımız Beynəlxalq Təhsil Mərkəzinin vasitəsilə xaricdə təhsil alan, Türkiyədə, qardaş ölkədə təhsil alan Ruzi Aliyev. Necəsiniz, Ruzi? Çox sağ olun, Yönxan. Siz necəsiniz? Yaxşı, çox sağ olun. Siz keçən ildə bizim efirimizdə var idiniz. Bu ildə hər dəfə Beynəlxalq Təhsil Mərkəzi belə öz tələbələrini efirlərimizə dəvət edərək bizim gənclərimizə, valideynlərimizə motivasiya verir. Ramal müəllim, işləriniz hazırda çoxdur, bilirəm, çox müraciətlər olunur, yay mövsümdür, hər kəs imtahanlar artıq bitib, valideynlər seçim eləyirlər, çətinlikləri var, bilmirlər hara, kimə, necə müraciət eləsinlər, ümumiyyətcə, hansı ixtisas seçsinlər. Ya, suallar çoxdur. Buyurun. Bir daha təşəkkür edirəm Günə xanım, mən də bizi izləyən bütün tamaşaçılarımızı salamlayıram və hər kəsin günü uğurlu olsun deyirəm mən də. Bəli, artıq həyəcanlı anlar başlayıb, demək olar ki, bütün şans imtihanları artıq yekunlaşdı. Təbii ki, valideynlərimiz övladlarını topladığı bala görə narahatdırlar, istəyirlər ki, övladları təhsil olsun və burada qəbul ola bilmirlər, artıq başqa ölkələr üst tuturlar, Ukrayna, Rusiya, Gürcüstan, Türkiyə. Yəni, seçim arasında qalırlar, bir yandan da övladlarını yanlarından uzaqlaşdırmaq istəmirlər. Bu il Türkiyə Dövlət Universitetlərinə tələbat yüksək səviyyədədir, həqiqətən də. Çünki bir yaşam xərcinin daha az olmasına görə, universitetlərin diplomu Azərbaycanda tam tanınmasına görə, dil problemimiz yoxdur, yataqxana problemimiz yoxdur, hər cəhətdən üstün olduğuna görə bu il qardaş ölkə Türkiyə Dövlət Universitetlərinə aşırı dərəcədə tələbat var, həm bakalavr, həm magistratura üzrə. Eyni zamanda bilirsiniz ki, artıq Türkiyə Dövlət Universitetlərinə qəbullar aprel aylarından başlayıb. Yerlər məhdud saydadır, hətta bəzi universitetlər var ki, orada qeydiyyat prosesi yekunlaşıb. Yəni, indi valideynlərimiz bunu fikirləşməsin. Biz gec qalmışıq, bəs qeydiyyatı davam edən universitetlər prestij universitetləri deyil, diplomu tanımayacaq, yaxşı şəhərlər deyil, yaxşı ixtisaslar deyil deyə fikirləşməsinlər. Qeyd edim ki, hal-hazırda qeydiyyatı davam edən universitetlər də tam qanuni şəkildə diplomu tanınan universitetlərdir və bütün ixtisaslar üzrə qəbullarımız var. Hal-hazırda qəbullarımız olan ixtisaslar deyirəm sizə. Tibb, diş həkimliyi, fövqəladə hallar, gömrük idarəçiliyi, bədən tərbiyə, turizm, psixologiya, sosiologiya, rəsim, sonra musiqi, kompüter proqramcılığı, biznesin idarə olunması, bütün ixtisaslar üzrə hal-hazırda yerlərimiz var. Valideynlərimiz ola bilər ki, fikirləşərlər ki, bəs buradakı nəticəni də gözləyirik, amma bir tərəfdən də Türkiyəni əldən buraxmaq istəmirik. Necə edə bilərik?
Bunun için de tam ödənişsiz şekilde bronlaşdıra bilərlər. İxtisas ve universitetlerin indiden seçim etsinler, bronlaşdırsınlar. Buradaki nəticələrini gözləsinler. Nəticə onlara qan etsə, yine heç bir ödəniş etmədən sənədlərini bizden götürə bilərlər. Yox, nəticə onlara qan etməsə, seçdiklər universitet ve ixtisas üzrə dərslərinə devam edə bilərlər. Bu çox önəmlidir. Bugün bilirsiniz ki, artıq mövsümü şirkətlər də var. Valideynlərimiz tədirgindir. Hansı şirkətə övladını əmanət eləyəcəyini bilə bilmir. Burada bir nevi maddi söhbətlər biraz rol oynayır. Məsələn, xidmət haqqı ucuz deyən şirkətlər var, baha deyən şirkətlər var. Valideynlərimiz, yəni onsuz da xidmət haqqını hər il ödəmirlər. Bir dəfə ödəyirlər. 500 manata görə, 300 manata görə, 100 manata görə övladlarının gələcəyini təhlükə altına atmasınlar. Yəni bilmədikləri, bilinməyən, tanınmayan şirkətlərə övladlarını sənətinə əmanət eləməsinlər. Söhbət orada məbləğdən getmir. Sabahsı gün sizin övladınız qəbul ola bilməyəcək. Çünki bəzi universitetlərin qeydiyyatı qutarıb, ora vəd verilir ki, biz bu universitetə yerləşdirmə eləyirik. Qətiyyən aldanmasınlar. Hər doğru informasiya, hansı universitet haqqında məlumat əldə etmək istəyirsinizsə, hər biri universitetin saytında zaten elan verilib. Valideynlərimiz burada çox diqqətli olsunlar. Sizin ödəndiyiniz xidmət haqqıdır. Universitetə qəbul olmaq üçün heç kim pul ödəmir. Bu çox önəmlidir. Yəni sən 3 verərsən, 3-lük xidmət alarsan. Səndən şirkət bir istəyər, 1 manat isə 1 manatlıq xidmət verər. 10 manat isə 10 manatlıq xidmət verər. Yəni bizim övladımız rahat bir şəkildə universitetə yerləşməlidir. Nümayəndə ilə yola salınmalıdır. Yataqxanası əvvəlcədən tutulmalıdır. Universitet qeydiyyat aparılmalıdır. Vaxtı-vaxtında oturum izin sığortası alınmalıdır, onun müraciət olunmalıdır. Əkki təqdirdə deportasiya oluna bilərlər. Bunların hər biri başlı-başına böyük işlərdir. Mütləq şəkildə valideynlərimiz mövsümü şirkətlərə aldanmasınlar. Kökü olan... Universitetin təhsil haqqını... Heç bir önəmi yoxdur. Aha. Baxın, bizim valideynlərimizin ödədiyi xidmət haqqı universitetə daxil olmaq üçün ödənilən məbləğ deyil. Bəli. Bu şirkətin göstərdiyi bu xidmət, məsələn, mən də 2010-cu ildə qardaş ölkə Türkiyə Dövlət Universitetinə daxil olmuşam. Mənim zamanımda bu tərzi xidməti şirkətlər yox idi. Çətinliklə getmişəm. Yəni məni heç kim orada qarşılamayıb, universitet qeydiyyatımı heç kim eləməyib, yataqxana qeydiyyatımı heç kim aparmayıb. Bütün prosesləri özüm soruşa-soruşa getmişəm və mənim üçün çox çətin olub. Amma bugünkü gündə gənclərimiz çox şanslıdır ki, onlar getməmişdən yataqxanalarını biz təşkil edirik. Gedən kimi nümayəndənə gedirlər orada, universitet qeydiyyatları tamamlanır. Bütün A-dan Z-yə nə proses varsa tələbəyə aid hər birini beynəlxalq təhsil mərkəzinin nümayəndələri görür. Bu çox önəmlidir. Və ən əsası, bax bundan hər birini qoyduq bir kənara. İxtisas seçimi. Məsələn, bayaqlar vurğuladınız ki, siz ixtisas seçimini necə etmək olar? Dəqiq olsun, valideynlərimiz 11 ildir övladları məktəbə ayaq döyür, müəyyən hazır kurslarına qoyublar, repetitor yanına gediblər, amma nəticə itibarilə istədiklər nəticəni ala bilməyiblər. Onun səbəbi düzgün övladımızı yönləndirməməyimiz olub. Ona görə Türkiyədə övladımız istiqamət verirsə, mütləq şəkildə ixtisas seçiminə diqqət eləməliyik. İxtisas seçiminə diqqət etsək, bizim övladımız Türkiyədə yaxşı oxuyacaq, başarılı olacaq və karyerası yaxşı olacaq və yaxşı da işi gücü olacaq. Əksi təqdirdə böyük xata etmiş olarlar. Məsələn, bizim əvvəlki verilişimizdə gördüyünüzdə tələbəmiz nə dedi? Mənlə gedən, oxuyan tələbələr var, başqa şirkət vasitəsilə gediblər, amma çətinlik çəkirlər, oxuya bilmirlər. Çünki düzgün ixtisas seçilməyib, onların potensialına uyğun ixtisas seçilməyib. Biz də hər dəfə efirdə söz veririk ki, çalışacaq ki, hər efirdə bizim orada təhsil alan tələbələrimizdən gətirək studiyamıza, onlar oradakı öz təəssüratlarını bölüşsünlər. Bugün də bizim bayaqlara qeyd etdiyiniz Ruzi tələbəmizdir. Gəlib və başı uca gəlib, başı diş gəlib. Çünki ikinci kursu yüksək nəticə ilə bitirib və eyni zamanda təqaüd alır və öz ixtisasının da birincisidir. Yəni, Ruzi özü də bu barədə ətraflı məlumat versin. Hansı fakültə, hansı universitetdə təhsil alırsınız? Çox sağ olun, ilk öncə Gönül xanım bizlərə söz verdiyiniz üçün sizi və ekran qarşısında yerləşən bütün tamaşaçıları salamlayıram. Mən hal-hazırda Bayburt Universitetində təhsil alıram. İkinci kursu çox şükür yüksək bir nəticə ilə sona vurdum. Və hal-hazırda üçüncü kursda keçəcəm inşallah. Və bu da mənim tələbə kartımdır. Bu da mənim bu ili nəticəmin, imtihanlarımın son nəticəsidir. Yüksək bir ortalama ilə başa vurdum. Maşallah olsun.
Çox sağ olun. Maraqlı məqam budur ki, Beynəlxalq Təhsil Mərkəzinin vasitəsilə gedən əksər tələbə yüksək nəticələr görsədir. Bəli, bəli. Deyərdim, mən 2022-ci illə Beynəlxalq Təhsilinə müraciət edərək öz təhsilimlə bağlı xarici təhsil aldırmaq istədiyimi bildirmişdim. Və onu qeyd edim ki, mən 2022-ci ildə buraxılış imtahanı çox az bal toplamışdım və bu məni çox ümidsizləndirmişdi ki, artıq heç bir yerdə oxuya bilməyəcəm, gələcək bir həyatım qura bilməyəcəm, təhsil həyatım olmayacaq. Çox sağ olsun Beynəlxalq Təhsil Mərkəzi Ramalı Müəllimcil yaxınlaşdım və hətta potensial qiymətləndirmə testindən də keçdim. Əslində, özümün başqa bir sahəyə istəyirdim, amma demək ki, səhv, necə deyim, yanlış bilirdim. Mən musiqi ilə daha çox yönləndirdim ki, bəlkə musiqi oxuya bilərəm. Amma mən potensial qiymətləndirmə testindən keçdim və gördüm ki, mənə psixologiya fakültəsi uyğundur və mən də bu fakültəni seçdim və hal-hazırda seçdiyim fakültə üzrə təhsil alıram. Hər halda psixologiya fakültəsi daha çox uyğundur ki, bu cürə nəticələriniz var. Hansı musiqiyə marağınız vardı? Musiqi alətlərini çalmaq sevirsiniz? Bəli, bəli. Biraz da biz tərəfdən görə deyək olsun Gədəbəy saza mən saz bacarım, ifa edə bilərəm saz. Hobi olaraq da istifadə edə bilərsiniz. Bəli, bəli edirəm hətta. Əslində gənclərimizin başqa ölkədə bu cür hobilərin olmağı əlverişlidir. Çünki digər millətlərə öz mədəniyyətimizi bəli. Təqdim edirsiniz. Hətta öz yerlilərimizlə birgə darıxdığınız günlərdə Azərbaycan musiqilərini çalıb da belə bir gözəl bir vaxt keçirə bilərsiniz. Çox sağ olun, verilişimizin irəliləyən dəqiqələrində sizinlə danışacağıq. Ramal müəllim. Siz danışdınız başqa şirkətlərdən necə valideynləri alladılar, atistatdan istifadə edirlər, daha sonra atistatı geri qaytarmırlar, valideynlər əziyyət çəkir, övladları bir il gecikir təhsil almalarını. Atistatdan danışmışkən, atistatla xaricdə təhsil nədir? Bu barədə tam ətraflı şəkildə məlumat verək. Bəli, Gün xanım, atistatla təhsil beynəlxalq bir proqramdır. Yəni, sadəcə Azərbaycan tələbələrin gedib Türkiyədə təhsil almağı deyil. Eyni zamanda bilirsiniz ki, bizim də 400, 500, 600 balan daxil olduğumuz universitetdə yüzlərlə əcnəbi tələbələr təhsil alır bizim ölkəmizdə. Onlar necə təhsil alır? Dövlət imtahan mərkəzinin keçirdiyi imtahan nəticəsi ilə təhsil alır, yoxsa öz ölkələrində bitirdikləri orta məktəbi nəticələri ilə? Təbii ki, öz ölkələrində bitirdikləri orta məktəbi nəticəsi ilə bizim universitetimizdə rahat bir şəkildə təhsil ala bilirlər. Hətta bizim ölkəmizdə orta məktəbdə oxuyan, amma vətəndaşlığı xarici vətəndaş olan, Türk vətəndaşı ola bilər, Gürcüstan vətəndaşı ola bilər, Rusiya vətəndaşı ola bilər. Baxmayaraq ki, atestatını Azərbaycandan alır, yenə bizim universitetlərə daxil olmaq üçün imtihan vermir. Birbaşa atestatlarla daxil ola bilir. Yəni, bu proqram xarici vətəndaşlara şamil olmuş bir proqramdır. Yəni, Türk vətəndaşları, məsələn, atestatla öz ölkələrində oxuya bilməz. Amma Azərbaycan vətəndaşı, Avropa, nə bilim, Türkmənistan, Özbəkistan, Qazaxıstan, həmin ölkə vətəndaşları Türkiyədə atestatla təhsil ala bilir. Eyni qaydada bizim kimi. Bilirsiniz ki, qardaş ölkədə bu gün 40 minə yaxın Azərbaycan tələbə təhsil alır. Təbii ki, hər biri onun atestatla təhsil almır, müxtəlif proqramlarla təhsil alır. Türkiyə dövlət universitetləri YÖS, SAT, ACT, Dövlət İmtahan Mərkəzi keçirdiyi imtahan nəticəsi və atestatla qəbul həyata keçirdir. Bir çox proqramlarla tələbə qəbul edir. Bunların bir fərqi varmı? Xeyr. Tələbələrimiz hansı proqramla daxil olursa olsun universitetə, eyni təhsil haqqını ödəyir, eyni müəllimdən dərs görür, eyni diplom alır və heç birinin diplomun üzərində atestat və yaxud da fərqli bir imtahan növü yazılmır. Baxın, bu illər əvvəl bizim atestatla təhsil alan tələbəmizin diplomudur. Gördüyünüz kimi diplomun üzərində tələbənin ad soyadı, bitirdiyi ixtisas və aşağı hissəsində də ingilis dilində məlumatlar qeyd olunub. Bu diplomun apostilidir, tam qanun şəkildə. Və bu da bizim diplomun tanıma şəhadətnaməsidir. Gördüyünüz kimi, tam qanun şəkildə dövlət rüsumu ödənilərək diplom Azərbaycanda tanınıb və gördüyünüz kimi, burada da heç bir atestat sözü qeyd olunmayıb. Bəli, valideynlərimiz Təhsildə Keyfiyyət və Təminat Agentliyimizin şəxsi onların rəsmi səhifəsi var. Rəsmi səhifəsində daxil olaraq məlumatları əldə edə bilərlər. Eyni zamanda Elm və Təhsil Nazirimizin 146 qaynaq xətt nömrəsi var, ondan da əlaqə saxlaya bilərlər. Orada diplomu tanınan universitetlər və tanınmayan universitetlərin siyasi var. Onlara baxa bilərlər oradan. Bizim göndərdiyimiz universitetlərin hər birinin diplomu Azərbaycanda tam olaraq tanınır. Valideynlərimizin bundan bağlı narahatçılığı olmasın. Belə bir sual yaranır. Mənim övladım Azərbaycanda az bal toplayıb, amma gedib Türkiyədə necə təhsil alacaq? Bax, bu çox önəmlidir. Baxın, illər əvvəl, hətta illər əvvəl Ruzinin bacısı da, bilirsiniz ki, Mələk xanım
bizim tələbəmiz olub, universiteti yüksək səviyyədə bitirib və hal-hazırda Azərbaycanda ən yaxşı şirkətlərin birində çalışır. İllər əvvəl o da az bal toplamışdı, məyus idi, amma nəticə etibarilə qız uşağından söhbət gedir burada, Gədəbəy rayonunun ən ucuqar kəndlərindən birində. Dünyaya gəlib orada böyüyüb, amma hədəfləri, arzular var idi. Müraciət etdilər, biz onları istiqamətləndirdik, jurnalistika fakültəsini getdi oxudu və universiteti birinci ilə qutardı. Yəni, bu fikirləşə bilirsiniz, universiteti birinci ilə qutardı. Və bugün o öz ayaqları üstündə durur və ən yaxşı sahədə öz sahəsi üzrə çalışır və ən yaxşı şirkətlərin birində işləyir. Nə qədər gözəl bir şeydir. Əgər Mələk xanı illər əvvəl bu addımı atmasaydı, bu cəsarətdə addımı atmasaydı, İndi necə olacaqdı onun aqibəti? Evləndirmişdilər. 17 yaşında bir qız övladımız əgər evlənirsə, onun hansısa bir təcrübəsi yoxdur. O övladına necə baxa bilər? Baxın, övlada baxmaq onun suyunu, çörəyini, çayını, çorbasını vermək deyil. Bugünkü gündə bizim övladlarımızın tərbiyəyə, təlimə, beyin gücünə, beyin məhsuluna ehtiyac var. Biz övladlarımızı necə istiqamətləndirməyimizi bilmirik. Çünki bizim özümüzü istiqamətləndirən elə lazımdır. Biz buradan da fürsətdən istifadə edirik. İstər oğlan övladlarımız olsun, istər qız övladlarımız olsun. Erkən nikahın üstündən xətt çəkirik. Həm oğlan övladlarımız, həm qız övladlarımız ali təhsilli olmalıdır. Ən azından, bəli, təhsilli olmasa da belə, heç olmasa bir iş sahibi olmalıdır, bir təcrübə sahibi olmalıdır, bir cəmiyyətlə tanış olmalıdır. Cəmiyyətdə necə özlərini aparmalıdırlar, necə özlərini idarə eləməlidir, ailəni necə dolandırmaq lazımdır, pulun necə qazanmaq lazımdır, necə xərcləmək lazımdır. Bunların hər biri çox önəmlidir. Və Ruzinin bacını biz illər əvvəl göndərdik, getdi yüksək səviyyədə dövlət universitetini bitirdi, gəldi Azərbaycana və sonra da yenə Ruzinin qardaşını göndərdi, Mələk xanımın qardaşını göndərdi. Niyə? Əgər Mələk xanım az bal toplayıb, Türkiyədə başarısız olsaydı, bugün Ruzinin valideyni göndərməyəcəkdir. Amma gördü ki, övladı Azərbaycanda bal toplamayıb, amma gedib universiteti birinci ilə qutardı və Azərbaycanda çox yaxşı bir şirkətdə çalışır. Sonra nə edir? Dedi, mən övladımı oğlumu da göndərməliyəm. Və bugün Ruzi ilə yenə biz də hamımız fəxr edirik. Bir Azərbaycanlı kimi. Fəxrlə ikinci kursu bitirib gəlib, başı dimdik uca. Məsələn, bu onun tələbə biletidir. Baxın, bu onun tələbə biletidir, həm yaşam icazəsi, bu da Ruzinin qiymət cədvəlidir və onun dərs ortalamasıdır. Nə qədər gözəl bir şeydir. Bundan mən bu qədər fəxr eləyəmsə, görür onun ailəsi necə fəxr eləyir, onun qohum əqrəbələri necə fəxr eləyir. Ona görə valideynlərimiz, övladlar az bal toplayıbsa, qətiyyən narahatçılıqları olmasınlar. Biz potensial dəyərləndirmə ixtisasından söhbət etdik. Bu test çox önəmli bir vasitədir. Bu, təhsildə inkişaf etmiş ölkələrin demək olar ki, hər birində bu test vasitəsi ilə övladlarımıza ixtisas seçilir, gənclərimizə ixtisas seçilir. Və biz də bunu Azərbaycanda illərdir tətbiq edirik. Gördüyünüz kimi, bu testdə riyaziyyat, fizika, coğrafiyadan sualları yoxdur. Məsələn, suallar belədir. Metal heykəl dizayn etməkdən xoşum gəlir və yaxud yox. Sonra uşaqlara necə oyun oynayacağını və ya idman edəcəyini göstərməkdən. Xoşum gəlir və yaxud hə, yox cavabı verilir burada. Sonra bir musiqi aləti çalmaq, bir oyun üçün komanda yığmaq, mebel düzəltməkdən, təcili vəziyyətli insanlara kömək etməkdən. Xoşum gəlir və ya yox. Yəni, bunu sadəcə... Həyatımızdan olan gündəlik suallardır. Bəli, bunu cavablandırdıqdan sonra avtomatik olaraq sistem nəticəni ortaya çıxardır və tam ödənişsiz bir şəkildə bu test. Eyni zamanda ondan sonra da bizim psixologlarımız bu konsultasiyasını verir və biz onun xasiyyətinə, onun bacarığına, qabiliyyətinə görə ixtisaslar artıq bəlli olur. 2-3 ixtisas ola bilər, 4 ixtisas ola bilər. Biz həmin ixtisaslar barəsində ümumi məlumatlar veririk. Artıq bir yerdə seçim qərarına gəlirik, valideyn və biz bir yerdə. Və nəticə itibarilə göndərdiyim tələbələrimizin hər biri Ruzi kimi uğurlu bir nəticəni əldə edir və başı diş formada ölkəmizə qayıdır. Yəni, bu çox önəmlidir. Yəni, bugün mənim övladım az bal toplayıb, gedib Türkiyədə təhsil ala bilməz deyə valideynlərimiz fikirləşməsin. Yetər ki, siz hiss edin ki, övladınız həvəslidir, maraqlıdır. Yəni, bugün bilirsiniz ki,
Bir ailede 3 evlat var. Her birinin xasiyyəti tamamıyla fərqlidir. Her birinin ağız dadı fərqlidir. Biri məsələn yarpaq dolmasını sevər, o birisi sevməz. Biri qonaqpərvər olar, o birisi qonaqpərvər olmaz. Biri təmizliyinə diqqət eləyər, o birisi təmizliyinə diqqət eləməz. Biri çox yatan olar, biri az yatan olar. Yəni amma ana da eyni anadır, ata da eyni anadır, atadır. Amma diqqət etsək görürük ki, hər birinin xasiyyəti fərqli olur. İndi biz övladımızı hansı məktəbə qoyuruq? Hansı hazırlıq kursuna göndəririk? Hansı məşğələlərə göndəririk? Və nəticədə deyirik ki, falan kəsin şu an yüksək bal yığdı, eyni yerə getmişdi. Sən niyə az topladın? Bu müqayisələri etmək olmaz. Bilirsiniz, deyir, okyan nə qədər böyük olursa olsun, hər kəs öz qabına görə su alır. Yəni biz övladımızın qabına görə, potensialına görə ixtisas verdiyimiz təqdirdə o başarılı. Əksi təqdirdə, əgər 5 litrlik qaba biz 10 litrlik su tökməyə çalışsaq, oradakı əlavə o 5 litrdə israf olacaq. Ona görə birinci növbədə biz evladımızın beyin gücünü, götürmə qabiliyyətini, marağını və istedadını tanıyaq, bilək və ona görə ixtisas müəyyən edək. Onun nəticəsində də inandırım sizi, hər biri uğurlu olacaq. Baxın, biz hər dəfə studiyaya Azərbaycanda az bal toplayıb, amma imtihan nəticələri yüksək olan gənclərimizi dəvət edirik. Təbii ki, Azərbaycanımızda az bal toplayıb, gelib Türkiyədə oxuya bilməyən də yüzlərlə tələbələrimiz var. Bunun səbəbi nədir? Səbəb odur, düzgün ixtisas. Məsələn, Ruzi ilə eyni fakültədə oxuyan başqa Azərbaycan tələbələr də var. 2 ildir oxuyur, amma birinci kursu keçə bilməyib. Səbəbi nədir? Uşağın o ixtisasa marağı yoxdur, biz göndərməmişik. Başqa şirkət vasitəsilə gedib. O ixtisasa marağı yoxdur, şirkət onu göndərib o ixtisasa, uşaq özünü orada tapa bilmir. Ona görə uğursuz olur. Hətta Ruzi'nin bir tələbə yoldaşı var idi, başqa şirkətlə getmişdi, oxuya bilmirdi, bizə müraciət elədilər. Biz baxdıq ki, uşağın idmana marağı var. Onun biz orada ixtisasını dəyişdik, köməklik göstərdik, bədən tərbiyə... İxtisas dəyişmək olurdu. Olur, bəli. Bədən tərbiyə fakültəsində yönləndirdik, həmən uşaq birinci kursu birinci ilinə bitirdi. Və bizdən də təqayüd alır, ha. Düşünün. Yəni demək istəyirəm odur ki, ixtisas seçimi çox önəmlidir. Hər bir övladımızın potensialına görə ixtisaslar mövcuddur. Amma bizdə nədir? Valideynlər özləri oxuya bilmədikləri, öz arzuları olan ixtisasları bizi yönləndirir və yaxud da ailəvi nəsil olaraq biz həkim nəsliyi deyib, hüquqşünaslıq deyib övladlarını elə yönləndirirlər və nəticə itibarilə ortada bir heç. Gələcəkdə övlad bitər, universiteti bitirsə belə iş tapa bilmir, işlə təmin oluna bilmir. Bunlar da problemdir. Düzgün ixtisas seçdiyi təqdirdə gələcəyi də parlaq olur. Sizdə bir də bir məqam xoşuma gəldi dediyiniz bir söz. Uşağın bacarıq və istedadı. Ola bilər uşaq nəyisə istəsin, sevsin, getsin, məşğul olsun onunla. Amma onun bacarıqlı ola bilməz, istedadı ola bilməz. Sadəcə olaraq müəyyən bir həvəsdir. Yəni, uşaqlarda valideyn istəyir ki, övladının arzusunu yerinə yetirsin. Təbii ki, bir nəticəsi olmalıdır. Bu potensial dəyərləndirmə testində qeyd edim ki, əziz tamaşaçılar, Beynəlxalq Təhsil Mərkəzi bir yox, bir neçə dəfə eləyir. Ola bilər həmin zaman övladınız və yaxud da siz həyəcanlı olmuşsunuz. İlk dəfə gəlmişsiniz mərkəzə, bilməmişsiniz, ağlınızda 1000 sual. Ona görə bir neçə dəfə bu test olunur və psixoloq onun nəticəsində bir qərar qəbul edir, müqayisə aparılır, təhsil mütəxəssisləri var, Beynəlxalq Təhsil Mərkəzinin təhsil mütəxəssisləri uzun müddət orada işlədilər və hər biri də Türkiyədə xaricdə təhsil almış təhsil mütəxəssisləri. Mən bunu vurğulamaq istəyirəm. Bəzən olur, deyirəm, mövsümü şirkətlər var, şirkət yaradırlar, heç bir təhsili olmayan gənclər məktəbi gücbalayla bitirən gəncləri gətirib əyləşdirirlər və təhsil mütəxəssisi adı ilə qəbul edir müraciətləri. Lakin Beynəlxalq Təhsil Mərkəzində şəxsən mən öz gözlərimlə görmüşəm və burada dəfələrlə bizim qonaqlarımız olub. Təhsil mütəxəssislərin özləri belə xarici təhsil alan gənclərdir. Gənc olmaqlarına baxmayaraq bu sferada çox təcrübəlidirlər və gün ərzində siz yüzlərlə qəbul həyata keçirirsiniz. Müraciətlər olur. Təbii ki, onların da işi çətindir və çox peşəkardırlar. Övladlarınızın ixtisas seçimində, düzgün ixtisas seçimində Beynəlxalq Təhsil Mərkəzinə müraciət edin. Nəinki sizin xarici təhsil arzunuzu, əsas məsələ düzgün ixtisas seçimində də köməkliyi göstərəcəklər. Raman müəllim, sizin bu jurnal haqqında da istəyirəm məlumat verəyim. Olar? Olar, əlbəttə. Beynəlxalq Təhsil Mərkəzinin vasitəsilə xarici təhsil almaq istəyən regiondan vətəndaşlarımız var. Bakıya gələ bilmirlər. Yol uzaq olur, istidir, yaydır. Ona görə ekranda qeyd olunmuş əlaqə nömrəsinə müraciət edirsiniz. Bildirirsiniz ki, baxın bu jurnalı, Beynəlxalq Təhsil Mərkəzinin məlumat jurnalını sizə PDF variantını göndərsinlər. Ətraflı şəkildə jurnalda tanış olursunuz. Jurnalda nələr var?
Xaricdə təhsil üçün, xaricdə təhsil üçün lazım olan bütün sənədlər, xaricdə təhsil almaq üçün sizə nələr lazım olacaq? Hansı ixtisaslara, hansı universitetlərə müraciət edə bilərsiniz? Yataqxana, yerləşdirmə, hətta burada baxın, Beynəlxalq Təhsil Mərkəzinin imzası ilə xaricdə təhsil alan gənclərin şəkilləri də var. Tanış ola bilərsiniz, müraciət edin, ətraflı şəkildə məlumatlanın, yaxınlaşırsınız Əhməd Rəcəbli 189 ünvanına və ətraflı şəkildə məlumatlanırsınız. Sizinlə əməkdaşlar yaxından tanış olaraq düzgün şəkildə sizə xidmət göstərib köməkli göstərəcəklər. Raman müəllim, elə bu məqamda təhsil illi təhsil haqları var idi də danışıq, çünki valideynlərin ən çox sualları bu üzrədir. İllik təhsil haqları ixtisaslara görə dəyişir. Ortalama olaraq 800 manatdan 1500 manat aralığında olur. Təhsil haqları bu söhbət dövlət universitetindən gedir. Yarı-yarı ödənilir. Yarısı birinci semestr ödənilir, yarısı ikinci semestr ödənilir. Özəl universitetdə isə illik təhsil haqları 1500 dollardan 3000 dollar aralığında olur. Yenə hissə-hissə ödənilir. Ruzi, sizə istəyirəm belə bir sual verək. Bizim gənclərimizə motivasiya vermək üçün nələr demək istəyirdiniz bir psixoloq kimi? Bunu demək istəyərdim ki, mənim özüm də az bal topladığımda, bunu dəfələrlə Ramal bəy də qeyd edib, evdə valideynlər, qohumlar elə davranırlar ki, elə bil Ramal bəyin sözü olmasın, bir cinayət törədibsən, çox bir ayıb səhv eləyibsən. Hər kəs Ramal bəyim də bu qeyd etdiyi kimi hər dəfə soruşur, neçə bal toplayıbsan. Yəni, hər kəs zaten bilirsən ki, az bal toplamışam, bunu dəfələrlə soruşmaq bir şey dəyişdirmir. Və mən də doğru sözün doğrusuq, ümitsiz olmuşdum ki, heç bir yerə qəbul olabilməyəcəm. Və çox şükür, bir gün təhsilimi aldım və bunu da demək istəyərdim ki, mənim hər hətta dostlarımda da var az bal toplayıblar. Deyirlər ki, yox, biz oxuya bilməyəcəyik, heç birə getmək istəmirik. Əgər mən burada oxuya bilmədimsə, gedib orada da oxuya bilmərəm. Özünə güvənsizlik yaradırlar. Məncə, dəyməz belə bir düşüncə ağınıza gətirməyə. Nə qədər beynəlxalq təhsil mərkəzi varsa, yaxınlaşıb, başvurub Türkiyədə və ya digər xarici ölkələrdə təhsil ala bilərsiniz. Yəni, ümidinizi itirməyin. Ən böyük elə uğursuzluq ümidsizin özüdür. Hər zaman ümidli olun. Hər şey davam edir yəni. Ümidinizi üzməyin. Ümidinizi üzməyin, əziz gənclər. Ramal müəllim, sizlə davam edək. Valideynləri maraqlandıran əsas məsələ, əsas iki bir məsələni danışaq. Birinci, yerləşdirmə. Zamanımız azdır, mümkünsə bir yerləşdirmə, bir də təhsil haqları var idi danışasınız. Bilirsiniz, təhsil haqları ixtisaslara görə dəyişir təbii ki. Ortalama olaraq iqtisadiyyat fakültəsi, biznesin idarə edilməsi, turizm, bədən tərbiyə bu fakültələrdə illik təhsil haqları 800 manatdan 1200 manat aralığında olur. Mühəndislik fakültələrində isə 800 manatdan 1500 manat aralığında olur. Bu, dövlət universitetlərindən söhbət gedir. Özəl universitetlərdə isə təhsil haqları 1500 dollardan 3000 dollar aralığında olur. Burada diplomların hər ikisi də tanınır. Həm özəl universitetlərin diplomu tanınır, həm də dövlət universitetlərinin diplomu tanınır. Sadəcə fərq burada təhsil haqlarının yüksəkliyidir. Başqa heç bir şey. Yerləşdirmə ilə bağlı Günay xanım, biz bilirsiniz ki, hər şəhər üçün xüsus nümayəndələrimiz var. Biz əvvəlcədən nümayəndəmi təşkil edirik. Burada tələbələrimizin yola salınması, orada qarşılanma, yataqxananın əvvəlcədən müəyyən olunması çox önəmli bir faktordur. Niyə? Çünki yataqxana əvvəlcədən müəyyən edilməsə, yataqxanada sonradan gedib yer tapmaq çətin olur. Plus, yataqxana əvvəlcədən müəyyən edilmədiyi təqdirdə övladlarımız gedir orada oteldə qalır. Bu oteldə qaldığı təqdirdə nə olur? Əlavə xərclər çıxır. Çünki oteldə təbii ki, ödənişsiz qala bilməzsə, pul verməlidir. Bunun yeməsi, ən azından valideynimiz 10 gün oteldə qalsa övladları 1500-2000 manat orada ziyan edirlər. Bu çox önəmlidir. Ona görə bizim nümayəndə əvvəlcədən yataqxana müəyyənləşdirir, yataqxana haqqında ümumi məlumatlar verir və birbaşa tələbələrimiz getdiyində yataqxana yerləşdirilir. Bu çox önəmlidir. Və orada tələbələrimizin oturum icazəsi məsələsi var ki, yaşam icazəsi. Bu çox önəmlidir. O vaxtında alınmasa, tələbəmiz oradan deportasiya olunacaq. Çox önəmlidir. Yəni, sən universitetdə qeydiyyatə keçmirsən, daxil olmuşsan, dərslərinə gedirsən, amma yaşama icazəsi üçün sənədlərini düzgün şəkildə müraciət etməmsən, vaxtı-vaxtında sənədin təqdim olunmayıb, 3 ay sənə vaxt verilir. 3 aya bunu tamamlaya bilməsən, bu sənə verilmir və sən deportasiya olunursan. Bax, bu çox önəmlidir. Bizim tanıdığımız o qədər tələbələrimiz bizə müraciət edir ki, məlum, filan tələbələr var, deportasiya olunub, onlara kömək eləmək lazımdır. Yəni, yüzlərlə olub. Şirkətlərin əksəriyyəti buna məsuliyyətsiz yanaşır. Lazım olan sənədlər vaxtı-vaxtında olmamalıdır.
Övladımızın yaşı 18-dən aşağıdırsa, mütləq şəkildə ata-ananın razılıq kağızı olmalıdır. Ölkədən çıxış razılıq sənədi başqadır. Bir də onun orada yaşamasına razılıq sənədinin verilməsi. Bu, əvvəlcədən valideynə deyilməlidir ki, valideyn də zamanında bunu hazırlasın. Əksi təqdirdə, plus da indi valideynlərimiz fikirləşə bilər ki, o sənəd hazırlamaq nə var ki, bir gün vaxtımız aparır. Xeyr, sənədlər orada elə qəbul olunmur, sənədlər orada apostil şəkildə qəbul olunur. Yəni, valideyn övladımıza razılıq verəndə birinci növbədə sənəd apostil olunmalıdır, tərcümə təsdiq olub elə göndərilməlidir. Hətta elə şəhərlər var ki, deyək ki, bütün sənədlər burada təsdiq olunmalıdır, Türkiyədə. Sən sənədlər buradan göndərməyin, orada qarşılanma, təsdiq, randevu vaxtında, orada bilirsiniz də, onlayn sistem üzərindən vaxt alınır və o saatdə orada olmalısan və o saatdə onların dediyi A-dan Z-yə bütün sənədlər orada olmalıdır. Əksi təqdirdə oturumun ləğv olunur, verilmir oturum sənə. Bu çox önəmlidir. Bu sənədlər əvvəlcədən hazırlamalı təqdirdə övladlarımız orada deportasiya ola bilər. İndi orada xüsusi nümayəndə olmalıdır. Bizim ən azı nümayəndəmiz, Ruzi özü bilir, ən azı 3 ay orada olur. Tələbələrimizin yanında bu proseslər bitənə qədər. Və daimi də qaldıqları yataqxanada nəzarət sistemi var. Keçən ay Ruzi gilinin oxuduğu şəhərin yataqxanasının müdürləri gəlmişdi Azərbaycanımıza. İldə 2 dəfə olar Azərbaycanda olurlar. Hər valideynlərinə göz keçirdilər, övladlar haqqında məlumat verirlər. Bax, universiteti qoydum bir kənara ha. Bir də əlavə yataqxanın müdürləri buradır. Gör, nə qədər gözəl bir şeydir. Bir ailə ortamı var orada. Rahatdırlar. Hətta bu il biz orada onlara təklif verdik, razılaşdırdıq ki, bu il gələn ildən etibarən, sentyabrdən inşallah həmin yataqxanada Azərbaycan yeməkləri veriləcək. Bu da önəmlidir. Valideynlərimiz vaxt itirmədən atestatlarını, qiymət cədvəli, şəxsiyyət vəsiqəsi və şəkil bu sənədlərini götürüb bizə müraciət etsinlər. Ən azından konsultasiya əldə etsinlər. Hər biri konsultasiya ödənişsizdir. Bronlaşdıra bilərlər, o da ödənişsizdir. Bütün ixtisaslar üzrə təhsil ala bilərlər və Ruzi kimi universitet birincisi ola bilər və fəxrlə hər il bu sənədlərini valideynlərinə gətirib təqdim edə bilərlər və bizdən də təqaüdlərini əldə edə bilərlər. Təşəkkür edirəm Ramal müəllim. Ətraflı şəkildə hər bir məlumatı verdiniz. Ruzi, sizə təşəkkür edirəm ki, çox gözəl motivasiya verici məlumatlar bildirdiniz. Bugünlük bizə ayrılan efir saatı bitdi. Növbəti efirlərdə görüşərik. Bizi izləməyi unutmayın.